Sabahımız hayırlı olsun. Kiralanmağa görə yəni deyə bilərəm ki, mən özüm səhərlər bal qaymaq yeməyi xoşlayıram. Eyni zamanda da bəzən olur ki, çək saldığım vaxtlarda soyutma yumurta tərcih edirəm. Həm zülal olduğu üçün, yəni yumurtanın ancaq ağını yeyirəm. Məsləhət görərdim ki, yəni kim belə deyək, daha kaloriyasız və yaxud düzgün qidalanmaq istəyirsə səhər ağartı şeylərdən, yəni zülallardan istifadə edəsin. Yəni mən günü yəni düzgün başlamaq üçün, vitaminli başlamaq üçün daha çox ona görə yəni bal qaymaqdır, bir də yumurtadan istifadə edirəm. Mən gündəlik rasionum, yəni çək saldığıma görə ciddi pəhriz saxlayıram və ona görə də bütün yəni soyutma yeməkləri yeyə bilirəm. Bu soyutma ət də ola bilər, toyuq ola bilər, soyutma kartofka, qreçka və yaxud bulqur ola bilər. Bugünkü yeməyim isə qaynadılmış ət, daha doğrusu soyutma ət və bulqur idi. Bugünkü ikinci məşqimiz fiziki məşqimiz idi, trenajorda məşqimiz oldu. Dözümlülüyümüzə görə əzələlərin inkişafı üçün fiziki məşqləri bugün elədik. Daha sonra isə həmin o əzələnin yəni yığılmış fizikisini qaçışla yəni sürətləndirdik. Və bugünkü məşqimiz də belə başa çatdı. İndən sonra saat yarım istirahətimiz var, daha sonra isə axşam yeməyi. Olsun.
bugünkü akşam yeməyində düyü, bir də qaynadı, soğutma ət yedim, bir də bir boş qab su pişdim. Akşam yeməyində daha kaloriyalı qidalandım, çünki akşam məşqindən, yəni fiziki məşq olduğu üçün, bərpa olunmaq üçün biraz kaloriyalı yeməyə üstünlük verdim. Akşam yeməyindən sonra artıq istirahət vaxtım başlayır. İstirahət vaxtından sonra hardasa saat 11-12 radələrində artıq yatacağım. Sabahki günə daha gümrah oyanmaq üçün. Beləliklə siz tekvandoçunun bir günü ilə tanış oldunuz. Gecəniz xeyir olsun.